Eyler-Venn diaqramına uyğun bəndləri müəyyən elə deyir. Karbon 6, silisium 14-dür deyir bizə. Deməli, gəlin baxaq. Karbon 6 olanda elektron qısa elektron 2s2 2p2-dir və 2 dənə tək elektronu var. Silisium 14-də də 3s2 3p2-dir. Xarici elektron təbəqəsində 4 elektron var. Hər ikisinə aiddir. Deməli, 1 aiddir 3-ə. Xlorla reaksiya daxil olur deyə. Biz bilirik ki, karbonun xlorla reaksiyası yoxdur. Yəni silisiumun xlorla reaksiyası var. Təbiətdə həm sərbəst, həm də birləşmələr şəklində tapılır. Bu sırf karbona aiddir. Çünki silisium yalnız birləşmələr şəklində tapılır. Hidrogenlə reaksiya daxil olur. Silisiumun hidrogenlə reaksiyası yoxdur. Bu karbona aiddir. Allatop şəkil dəyişməsi var. Həm karbonda var, həm də silisiumda var. Silisiumda kristalik və amorf silisium, karbonda da almaz, grafit, fullerin, karbin. Deməli 1-də 2-dir, 2-də 3, 4-dür. 1, 5-də 3-dədir cavabımız Y variantı.